Değerli izleyiciler, hamınızı salamlayıram. Budur növbəti videomuz və növbəti videonun qəhrəmanları, deməli iştirakçıları, olacaqlar. Belə bir dənə sabun tapdım. Haçansa vaxtı ilə mən bunu deyəsən Pastor Shaving'dən almışdım. Bilmirəm siz nə dərəcədə bunun tərkibini görə biləcəksiniz, bilməyəcəksiniz, bilmirəm. Çalışaram şəkilləri çəkib sonra qırağa yapışdıram. Stearic acid, beef tallow, deməli beef mal yağı, milks of donkey, vay atını, eşək südü, camel and goat, shea butter. Bir sözlə kifayət qədər konsistensiyası maraqlıdır. İğnə qalanda isə qoxusuna sitrus qoxusu var. Belə də yumşaq da deyil, amma gördüyünüz kimi belənçiyinə maraqlı bir sabun. Mən bilmirəm, mən video düşürəm. Bir sözlə budur sabunumuz. Sonra güzgüdən çəkirəm. Ruslardan öyrənmişəm bu metodu. Üz qırxanımız olacaq, deməli Merkur C34. Bu üz qırxan haqqında bizim ayrıca bir videomuz olmuşdu kanalda. Kimə maraqlıdsa buyursun, baxsın, Merkurdur. Linkini çalışaram bu videonun hansısa bir tərəfinə atım. Sonra bizdə tiye olaraq biraz tezləşdirim bu prosesləri. Səhər cəmaət hamamahılana getmək istəyir. Deməli Gillette Platinum budur. Yoldaşlar, birinci istifadə. Aftershave olaraq losyonumuz olacaq, adikonumuz olacaq 4711. Budur. Almanya istehsalda, əgər səhv eləmirəmsə. Bir sözlə, belə deyək, adikalon məsələsi bu haqq hesabdan başlayıb, mən bildiyim qədər. Xüsusi, belə deyək də, iyi var, qoxusu var. Çox üzdə qalmır, amma yox belə notalar var və azca da olsa bu sitrus var tərkibində hiss olunur. Budur. Qoyaq bunu da qırağa. Çaşqa olacaq həmişə kimi yəqi. Budur. Qaşığımız, haradadır qaşığımız? Bir sekund yoldaşlar. Qaşığımız qaşıyıb atacaq hesabından. Biraz tezləşdirək. Zaryadka da öldüb telefonumda. Mən axşam necə yatmışamsa. Yanımdan da çıxıb zaryadkaya qoyum. Bilmirəm, zaryadkamız ölməsə, axıra kimi biz yekunlaşdıra bilsək böyük iş. Budur, Merkur 2 hissədən ibarətdir. Deməli, yapışan tərəf fərqi yoxdur. Hər iki tərəf yapışır. Budur. Yüklədik, yəni sinkaloydandır. Qapağı azca yox sıxırıq. Vazgeçdik. Biraz boşaldı. Budur. Hazır. Sabunu azca yox götürək. Bu qədər məncə kifayətdir. Çünki yoldaşlar, mən biraz çox götürəndə qalır bu çaşqanın dibində. Sonra növbəti tirajda, misal üçün, bu artıq sabun, başqa bir sabun istifadə edəndə təbii ki, onun effektini nəyini biraz qarışır, ona görə dəqiq nəysə deyə bilmirsən ki, deyəsən bu nətər idi, o birisi necə idi. Belə sabunla tutardıq, sabunu da qoyaq qırağa. Getdik.
Azıca yox, biraz suyumuzu əlavə edək. Bayağı istəyimiz suyu. Sözdən söyledi. Neyse. Ne var o var. Evet. Fırça olarak bizde olacak G5C notlar olan Apco Shaving'den aldığım fırçadır. Özüm düzeltmişəm. Noda ayrı almışdım. Qulpu DS Cosmetic'in qulpusudur. Burada yazılıb əgər görsəniz. Çox hörmətli bir cavan oğlan mənə bunu hədiyyə etdi. Odur budur. Düzeltmişəm, işlədirəm. Çox sağ olsun. Evet, başlayaq biz sabunumuzu köpüğü yaradaq. Mən üzürlü sayın, mən biraz bu köpükləmə prosesindəki arada nəzarət elədim. Köpük kifayət qədər tez əmələ gəlir. Çünki belə deyək də, brend öz sözünü deyir. Amma harandı mən sizə demədim, üzürlü sayın. Videonun altında yazaram. Mən belə də böyük spesialist deyiləm bu aroma hissələrdir, sabundur, bu aksesuarlara o qədər fikir verən deyiləm. Mənim əsas belə deyək də, vektorum yaxud istiqamətim bu 140-ların özləridir, tikələridir. Onlara daha çox maraq göstərirəm. Yəni, sabunlardır filan da onlar o qədər maraqlandırmır. Ona görə çox vaxtı alıram almağına görə. Belə kiminsə misal üçün məsləhəti ilə. Amma durum özüm araşdırım, görüm bu hansıdır, o hansıdır, yox, elə şeylər yoxdur. Bir də arada fırçaların belə deyək də, çeşidi də o qədər böyük deyil məndə. Niyə? Çünki orada da həmçinin fırçalarda belə deyək də, onların misal üçün not tükləri saxlarım. Bunun olsun ki, bu porsuqdandır və yaxud donuz qılıdır, yoxsa sintetikdir. Düzdür, sintetikanın arasında fərq var. Porsuqlardan da fərq var. Porsuğun belə deyək də, hansı hissəsindən götürülüb bu adətən bu tərəf, boyun tərəfdən olan tükləri, qılları belə deyək, daha effektivdir bu fırçada. Bir sözlə mən ən yaxşılarını seçib almışam və onları dəyişməklə belə böyük fərq etmir. Necə ki, həmin fərqi biz hiss edə bilərik hər hansısa bir 140 divarını dəyişəndə və yaxud tiyəni dəyişəndə və yaxud sabunu dəyişəndə effekt var. Tıraşa yəni təsir edir bu amil. Bu fırçalarda o qədər hiss olunmur. Ola bilsin mən nə isə səhv deyirəm. Əgər kiminsə hansısa bir komment olsa bu mövzuya aid, buyursun videonun altında komment bölməsində öz kommentini saxlasın. Davam edirik. Mən tez bir zamanda üzümü yaxalayıb mikrofonu çıxardım. Bir sekund. Burada dəsmalı qoymuşum özünün altına. Bunların maksimum dərəcədə qul qalsın. Budur köpük. Gördüğünüz kimi bir sekund. Siz görebilirsiniz. Yapışkan kimidir ama biraz da bana deyirlər smetana halına gətirmişəm. Biraz da qarışdırdım. Məncə bəsdir.
Bu ana kimi sabunun performansından xoşum gəlir. Görək sonralar nə olur. Məncə bu qədər. Yox. Hazır. Hazırdır. Tevarini biraz ısıtayım. Kaynar sular. Məncə kifayətdir. Başladı. Yox buyuruq. Mən güzgüyə baxacağım, mən özürlü sayın. Bu ən vacib məsələ bakım bartları, xətləri falan düzgün qoyur. Deməli, bu Merkur C4. Çox yumşaq qırxan bir üz qırxandır. Çox, həddindən artıq. Və mən bu üz qırxanı islaq tıraşa təzə gələnlərə məsləhət görərdim. Yoldaşlar, sabun mükəmməldir. Hiss olunur. Çox xoşuma gəldi. Yəni, hələm mənim sabunlardan xoşum gəlmir. Amma bu sabun həqiqətən də performansı superdir. Sürüşkənliyi öz yerindədir daim olaraq. Və belə qurumur da. Biliyorsunuz, bəzi sabunlar var, yaxşıdırlar, pis deyil. Yəni, qurumaq, misal üçün, Prarasu tez quruyur üstdə. Və sürüşmə qabiliyyəti tez bir zamanda itirir. Yəni, əli başlı quruyur üzünüzdə. Mən özüm heç nəyi görmürəm. Nəzarət edirəm. Tak. Bəli, heç də görmürəm. Çətindir, həm siz görəsiniz, həm mən görüm. Merkurun nə özəlliyi var? Təzə başlayanlar üçün dedim, artıq ki, super bir seçimdir. Yəni, səhvləri bağışlayır. Çox vaxt indi burada mən biraz nəyisə kəsdimsə fikir verməyim. Vişki idi, nə idi? Deməli, budur. Birinci pas, birinci gediş, birinci pərdə bitdi. Keçirik növbəti pərdəyə.
Ha, yox, istədaq uzun olaq. Neyimiz yox. Deyil, yaxşı. Yaxşıdır yoldaşlar. Davam edirik. Merkurun deməli özəlliyi nədədir? Nə tiyə ona yükləsəz, elə də qırxacaq. Yəni ki, zəif tiyə qoysaz, yəni zəif qırxacaq. Biraz iti tiyə qoysaz, daha iti qırxacaq. Bir sözlə tiyədən çox şey asılıdır və Merkur həmin o xasiyyəti göstərir. Yəni ki, mən tiyədən asılıyam və mən qırxaram, amma yaxşı tiyəni qoyayım, qırxam. Yəni ki, belə bir qırxandır Merkur. Yoldaşlar, davam edirik. Hələ ki, hər şey əla gedir. Buranı qanatmışam yenə. Hiss edirəm ki, Merkur çox saxlayır üzdə. Nə qədər itirsə, çapıq saldığı anı da belə heç hiss eləmir. Yaxşıdır, xoşuma gəldi. Tıraş amma DPS-dir yoldaşlar. Bəli, var, DPS-dir. Bir dənə də gediş eləyim, amma onun heç bir mənası yoxdur. Çünki belə deyək, bu 140-nın maksimum performansı budur, yəni ki, onu durub 3-4 dənə pərdə pas etməklə heç nəyə qazanmırıq. Nə var, o var, tutardı getdi, yəni ki, edərəm, amma yəni mənası yoxdur. Artıq qırxmışam, 3 günlük saqqalım idi, 78
Yox, 72 saat. Dığ bir saqqal idi. Çıxdım getdi. Studiyamızda getdikcə hava isinir. Yay qış fərqi yoxdur. Studiya istidir maşallah. İslənmə tez bir zamanda bura və bura bu istiqamətlərdə çıxır tüklər. Amma elə yerlər var ki, bütün tərəflərə bax bu kənələr bütün tərəflərə çıxır. Heç vaxt fevvariyə təzyiq etməyin, gördünüz ki, qırxmır da hələ necə varsa hansı təzyiqlə. Budur, bitti. Bitti yoldaşlar. Mənə çox qısa bir zaman verin, mən üzümü yaxalayayım. Kifayət qədər çapaqlar saldı. Üz qırxan gördüyünüz kimi çapıq baxmır, yəni ki, üz qırxan yumşaq deyil. O dəridə sizin dəriniz hansı vəziyyətdədirsə ondan asılıdır və mənim dərim ümumiyyətlə çapıqlara atılanə çox həssasdır və tez bir zamanda çapıq salıram üz qırxan zamanı. Ona görə bu tevarilərə keçdim ki, o çapıq salmaq söhbəti lap da pis idi. Yəni ki, o Gillette Fusion qızaqda qıpqırmızı idi də, yəni bura töv yara idi, qan idi. Amma indi bu tevariyə keçəndən sonra çapıqlar oradan buradan bir-iki dənə belə gördüyünüz kimi qızarmalar da, onlar boş şey. Yəni, böyümə istiqamətdə qırxanda heç bir çapıq düşmür. Gördüyünüz o bir dənə o çıxıntı idi, o yəni ki, qaçırılmaz bir vəziyyət idi. Amma qalan bütün hallarda çapıq olmur. Mən tez bir zamanda üzümü yaxalayıram və qayıdıram sizin yanınıza. Mənə çox qısa bir zaman verin. Mikrofonu çıxarıram. Hazırdır, günahlar, alırsınız. Deməli, aftershave-imiz, losyonumuz. Budur. 47-11. Açın. Nadir hallarda istifadə edirəm. Bayram günləri. Super bir losyondur.
Yəni ki, dəriyə qarşı falan. Spirt düzdür, biraz yandıracaq. Yox, yandırma. Boğazı yandırdı. Biraz. Deməli, o iki çapılar var idi. Öz yerini göstərdilər bilmirlər. Qəşəng, super. Çox xoşuma gəldi. Hə, yox, yumuş. Mikrofonu yerində həmişə kimi. Yadımdan çıxartdım, üzürlü səni. Budur, mikrofon yerində. Adikalon. Mən nə deyə bilərəm? Fırça superdir. Yəni ki, hamıya məsləhət görürəm ki, o sintetik G5C-dir deyəsən, yoxsa 5GC-dir, yoxsa GC5-dir, nədir? Bir sözlə mən dükkanın linkini hardan ki almışdım. Ataran müxtəlif diametrdə notlar var. Ona görə yəni çeşid çoxdur. Sabuna qalanda deməli RKI MT3 line demədim bu nədirsə bir sözlə heç bu istehsalçı kimdir? 3 line heç bilmədim mən bu kimdir, neçidir. Ucuzdur gördüm aldım. Stikaya düşmüşdü. Endirimdə idi. Almışam. Xoşuma gəldi. Performansı superdir yoldaşlar. Hə yox biraz sitrus iyləri var, amma üz qırxanda nə bilək də köpükdən sizi yorducu belə iyi yoxdur, qoxusu yoxdur. Sonra danışdıq. Üz qırxan C34 Merkur legendar, yəni öz sözünü deyir, çox yumşaq bir tıraş alındı bizdə. Biraz çapıqlar, onları nəzərə almasaq, yəni ki, çox xoşuma gəldi. TIA Gillette Platinum əksəriyyət hallarda bir çox T-varilərdə özünü ancaq və ancaq yaxşı tərəfdən göstərir. Yəni çox effektivdir. Bir dəfə istifadə edirəm, bəlkə kimsə 2 dəfə istifadə edər, bilmirəm, amma bir dəfə. Super bir TIA-lərdir, 2 tərəfli, hamıya məsləhət görürəm. Məncə bu qədər. Bütün iştirakçılardan danışdıq, köpükdən, avtoşeydən. Bu qədər yoldaşlar, videodan xoşunuz gəldisə like qoyun. Deməli, bölüşün dostlarınızdan hansısa bir kommentiniz varsa, komment bölməsində kommentləri saxlayın, suallarınızı verin. Və çox şad olardı əgər siz bizim kanala abunə olsanız, yəni bundan sonra abunə olduğu gündən sonra və yaxud keçmişdə olan videolarda daxil olub baxa bilərsiniz. Bizdən bu qədər, sağ olun, gələn görüşlərə dək.